İcmal büdcədə bir neçə milyard manat qalıq yaranıb. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlığ Komitəsinin üzvü Aidən Hüseynov Xəzər Xəbərə bildirib ki, artıq qalan vəsait sosial yönümlü xərclərə yönəldiləcək. Bu məqsədlə müvafiq tədbirlər görüləcək. Bu ilin icmal büdcəsində 7 milyard manatdan çox qalıq yaranıb. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlığ Komitəsinin üzvü Aidən Hüseynov büdcə proqnozlarına belə aydınlıq gətirib. Aidən Hüseynovun sözlərinə görə, icmal büdcədə 7 milyard 150 Tam onda 2 milyon manat qalıq yaranıb. Bu isə bir il əvvələ nisbətən 2 dəfə çoxdur. 2022-ci ilin yekunları tam təhlil olunduqdan sonra icmal büdcənin qalığının yönəldilməsi ilə bağlı müvafiq tədbirlər görüləcək.